olmaqla bu məbləğ kifayət deyil. İndi almaq sərf edəcək. Kristalın Sahil Park kompleksində tikintisi davam edən mənzillər satışa çıxdı. Burada mənzil sahibi ol, bir ay sonra mənzil ədəbəsini geri al, ilkin ödənişin daha sərfəli olsun. Sumqayıt bulvar ərazisində geniş həyəti, yeraltı dayanacağı, ən əsası dəniz mənzərəli, sahəsi 50 kvadrat metr olan mənzillər 14.200 manatdan başlayan ilkin ödənişlə öz sakinlərini gözləyir. Ətraflı Ulduz 1544. iPhone 14-ü Kontaktdan endirimlə 1449 manat 99 qəpiyə al. Bu qiyməti 6 aya faizsiz böl, ayda 241 manat 67 qəpiyə ödə. Fürsətlər bununla bitmir. Aprelin 30-una kimi Kontakta gəl, istədiyin məhsulu 50%-ədək endirimlə əldə et. Təklifi fürsətə çevirmək üçün seçdiyin qoşanı at, 100 min manatadək uduşu sən apar. Ətraflı kontakt.az. Power supply stable. Ciddisən? Bir həftə olmayacağam, yoldaşıma pul göndərirəm. Salam Aynur. Salam, sizə necə kömək edə bilərəm? Maaş kartımdan Şəfiqəyə 2000 manat göndər, zəhmət olmasa. Şəfiqə Hüseynliyə göndər. Hər yerdə sizinlə danışan bank. Kartlar öz hesabların arasında və nömrəyə köçürmə. Kartın aktiv, deaktiv edilməsi. Bankla bağlı bütün sualların cavablandırılması. İndi çox rahat. Davamı da gələcək. ABB. Gələcəyin bankını qarşılayın. İndi almaq sərf edəcək. Kristalın Sahil Park kompleksində tikintisi davam edən mənzillər satışa çıxdı. Burada mənzil sahibi ol, bir ay sonra mənzil ədəbəsini geri al, ilkin ödənişin daha sərfəli olsun. Sumqayıt bulvar ərazisində geniş həyəti, yeraltı dayanacağı, ən əsası dəniz mənzərəli, sahəsi 50 kvadrat metr olan mənzillər 14.200 manatdan başlayan ilkin ödənişlə öz sakinlərini gözləyir. Ətraflı Ulduz 1544. Power supply stable. Ciddisən? Bir həftə olmayacağam, yoldaşıma pul göndərirəm. Salam Aynur. Salam, sizə necə kömək edə bilərəm? Maaş kartımdan Şəfiqəyə 2000 manat göndər, zəhmət olmasa. Şəfiqə Hüseynliyə göndər. Hər yerdə sizinlə danışan bank. Kartlar öz hesabların arasında və nömrəyə köçürmə. Kartın aktiv, deaktiv edilməsi. Bankla bağlı bütün sualların cavablandırılması. İndi çox rahat. Davamı da gələcək. ABB. Gələcəyin bankını qarşılayın. Karega çağırışı. Karega gün ərzində sizə hansı dəyişiklikləri gətirə bilər? Səhər yeməyindən nahara və şam yeməyinə qədər. Karega güclü fiksasiyanı təmin edir, diş ətinin qıcıqlanmasına səbəb olan qida qalıqlarından qoruyur və rahatlıq bəxş edir. Garnierdən Fructi sos bərpa, bitki keratini və marula yağı ilə saçın kutikulasına daxil olaraq itirilmiş keratini doldurur. Saçlar 10 dəfə daha güclü və 7 dəfə daha hamar olur. Garnierdən təbii. ABŞ Müdafiə naziri Pete Hegseth İranın həyata keçirdiyi cavab zərbələrinin miqyasından təəccüblənib. Bu barədə